Axşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə işte devam etdirir. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. Xarici İşlər Nazirliyi İrana səfərdən çəkinməyə çağırdı. Cənub qonşumuz Azərbaycan vətəndaşları üçün niyə təhlükəlidir? Öz yurduna qovuşan keçmiş məcburi köçkünlərdən boş qalan evlər kimlərə veriləcək? Evlərimiz hazır olanda köçüb gedəcəyik. Kiminsə ehtiyacı varsa, kiməsə lazımsa, bizim olduğumuz yerdə, olduğumuz evlərdə onlar da yaşasın. Təfərrüatlar TV xəbərdə. Türkiyə Nazirlər Kabinetində təhvil təslim prosesi. Sabah isə hökumət yeni yol xəritəsini açıqlayacaq. Marketlərdə 50-70 qəpiyə satılan kartofun sahələrdə alış qiyməti 20 qəpikdir. Yerində bir ziyandır, biz heç bir xeyir eləmirik. Fermerlər üzləşdiyi çətinliklərlə bağlı İTV xəbərə danışdı. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Vətən müharibəsi dövründə İranın Ermənistana yardımları Azərbaycanla münasibətlərdə təbii ki, xeyli sərinlik yaradıb. Rəsmi Tehranın bundan sonraki addımları isə onu göstərdi ki, İranda nəinki Azərbaycanla münasibətləri yaxşılaşdırmaq, əksinə gərginliyin daha da artırılması üçün əllərindən gələni etməyə hazır olanlar var. Azərbaycan tərəfi isə müvafiq tədbirlər görür. Vətən müharibəsindən bu yana geridə qalan 3 ilə yaxın bir müddət. Hələ müharibə dövründə bəlkə də ağlımıza da gəlməzdi ki, canıb qonşumuzun açıq-aşkar Ermənistanı silahlandırmasına bir gün hələ görəcəyimiz günlər qarşıdadır deyə şükr etməli olacaq. Əslində, hər zaman Azərbaycana qarşı düşmən mövqədən çıxış edən İran üçün sonradan baş verəcəklər də gözlənilən olmalıydı. Bir sözlə, 3 ilə yaxın müddətdə İranın Azərbaycana qarşı dırnaqarası fəaliyyətinin qısa tarixçəsinə nəzər yetirəcəyik. Tehranda Azərbaycan səfirliyinə hücum ölkədə sabitliyin pozulması adına ard-arda təxribatların törədilməsi, Azərbaycanda İran casus şəbəkəsinin addım-addım ifşası. Son olaraq da Azərbaycanlı tələbənin İranda girov götürülməsi faktik olaraq və ona casusluq ittihamı ilə cinayət işinin açılması əslində İranın Azərbaycanla dost olmayan münasibətinin bir daha bariz nümunəsi kimi dəyərləndirilməlidir. Bu həm də beynəlxalq hüququn norma və prinsiplərinə ziddir. Bir ölkənin ərazisində davamlı olaraq ayrı-ayrı dövlətlərin səfirliklərinə qarşı cinayət hadisələri baş verirsə, o cümlədən Azərbaycan səfirliyinə qarşı terror hadisəsi törədilirsə, bu ölkəyə hansı etimadı bəsləmək olar? Elə diplomatlarının can güvənliyini nəzərə alaraq səfirlik qaplarını İran hökumətinin üzünə bağlayan Azərbaycan indi vətəndaşlarının taleyindən yarandı. Bu səbəbdən ehtiyac olmadığı müddətcə İrana səfər etməmək tövsiyə edilir. Səbri daşıran son damla əvvəldə də vurguladığımız kimi İranda Azərbaycanlı tələbənin casus adı ilə saxlanması oldu. Həftələr sonra biz məlumat aldıq, rəsmi məlumat aldıq İran tərəfindən ki, həmin adam saxlanılıb, o ittiham olunur və onunla bağlı olaraq cinayət işinin aparılması barədə məlumat daxil oldu. Tələbə ilə İranda olan baş konsulluq əməkdaşları arasında əlaqə var. Tələbənin ailə üzvləri ilə də mütəmadi şəkildə Xarici İşlər Nazirliyi əlaqə saxlayır və məsələ bizim nəzarətimizdədir. Məlum ölkəyə səyahətlə bağlı Azərbaycan hava yollarının da xəbərdarlığı var. Hazırda İrana reyslər dayandırılmasa da, vətəndaşların təhlükəsizliyi üçün zərur olmadığı halda bu ölkəyə getməmək, gedənlərin isə ehtiyatlı olması tövsiyə edilir. Nərmin Kərim Atababa Vəliyev, İTV Xəbər. Ermənistanda əsir saxlanılan Hüseyn Axundovun işi məhkəməyə verilib. Dinləmələrin qapalı şəkildə keçiriləcəyi barədə hələlik qərar verilməyib. İlkin dinləmə iyunun 9-una təyin edilib. Qeyd edək ki, Azərbaycan ordusunun əsgəri Hüseyn Axundov azaraq Ermənistan ərazisinə keçsə də, o sərhəddi qanunsuz keçməkdə ittiham olunub. Xatırladaq ki, əsgərimiz aprelin 13-dən Ermənistanda qanunsuz olaraq əsirlikdə saxlanılır. Ermənistanın Azərbaycana təcavüzü nəticəsində öz doğma ocaqlarından didərgin düşən 100 minlərlə soydaşımız çox çətin günlər yaşayıb. Uzun müddətdir çadır düşərgələrinə, ictimai binalara, yataqxanalara, xeyirxah insanların mərhəmətinə sığınmalı olublar. Bu müddət ərzində Azərbaycan dövləti məcburi köçkünlərin həyat şəraitinin tədricən yaxşılaşdırılması üçün evlər inşa edib, qəsəbələr salıb. Torpaqlarımız işğaldan azad edildikdən sonra məcburi köçkünlər illərdir həsrətində olduğu doğma yurd yuvalarına qayıdır. Amma bir diləkləri də var. Növbəti reportajda qayıdışın sevincini və onların diləklərini sizinlə bölüşəcəyik.
Zəngilanın Ağalı kəndinə artıq 4 köçü reallaşıb. Sonuncu prosesdə kəndə qayıdanlar arasında Mahmudovlar ailəsi də var. 3 aydır doğma kəndə qayıdışın sevincini yaşayan ailə əlverişli mənzil və işlə təmin olunub. Minayə Mahmudova deyir ki, Qobu qəsəbəsində onlara müvəqqəti yaşayış üçün verilən evin də şəraiti yaxşı olub. Onlar həmin evi təhvil verərək daimi yaşayacaqları yurtlarına qayıdıblar. Köçməyə hazırlaşanda dedilər ki, köçürsən, adınız siyahıda var, hazırlaşın. Mən sual verdim ki, bəs mənim bu evim necə olacaq? Dedi ki, o evi şəhid ailəsinə verəcəyik. Dövlətimiz deyib ki, şəhid ailəsinə verilsin. Mən o qədər sevindim, o qədər sevindim. Dedim ki, mən bu evi özüm, haçarı özüm vermək istəyirəm. Dedilər ki, heç bir problem yoxdur. Doğma nəfəs, vətənə sevgi, qayıdışın xoşbəxtliyi ilə suvarılan bu torpaqlarda bağ-bağat salan ağallarla vidalaşandan sonra növbəti ünvan Laçındır. Laçın öz ruhu olan şəhərlərdəndir və bugün bizim Laçına gəlişimiz də yağışlı bir havaya təsadüf edir. Lakin sanki yağan yağış deyil, Laçının uzun illərdir həsrətini çəkdiyi sakinlərinin geri qayıtmaq sevincinin gözyaşlarıdır. Cəmi bir neçə gün əvvəl doğma Laçına qayıdan ailələr öz köhnə evlərinin yerində daha geniş, işıqlı, müasir təmirli evlərlə rastlaşıblar. Satıqovlar ailəsinin üzvləri həyətlərində o vaxtdan nişanə kimi təkcə dağdağan və şam ağacı qaldığını deyirlər. Qalan hər şey isə əvvəlkindən də yaxşıdır. Bakıda bu axırıncı 4 ili yaşadığımız şərait çox gözəl şərait idi. 4 otaqlı mənzil idi, istiliyimiz, hər şeyimiz var idi. Ancaq yenə də ürəyimiz buradaydı. Mahmudovlar və Sadıqovlar ailəsinin nümunəsində daha əvvəl yataqxana, düşərgə, bağça, qohum evləri, kirayə mənzillərdə məskunlaşmış sakinlər arasından doğma yurd yuvalarına bugünədək ümumilikdə 126 ailə köçürülüb. Bir tərəfdə isə hələ də müvəqqəti yaşayış yerlərində məskunlaşan yüzlərlə Qarabağlı öz evlərinə qayıdacaqları gün üçün səbirsizlənirlər. Fəxrəndə xala kimi 30 ildir peşə məktəbinin yataqxanasında məskunlaşan 6 nəfərdən ibarət şəhid ailəsi illərdir yaşadıqları bu daxmanın şəraitsizliyindən giley güzar edir. Badvalların suyu bizi tayırlar, gəndirir, bütün evlərimiz, tifarlarımız su tökülür. İşitmişəm ki, qəsəbələrdən rayonlarımıza, adam, cəmatımızı yolluyurlar. İstəyirəm ki, Allah bizə qismət olsa, o boş evlərdən bizə də verələr. Övladlarım gedir orada bir gün görələr, yazıqdılar. İndi yerimizə, yurdumuza köçüncə elə orada yaşayırlar. Fəxrəndə xalanın bu arzusunu 7 ildir məcburi köçkünlər üçün nəzərdə tutulmuş Ümid qəsəbəsində yaşayan Məlahət anaya çatdırdıq. Adı kimi, ürəyi də, sözləri də Məlahətdə anamız bu istəyi o qədər xoş niyyətlə qarşıladı ki, sinəmiz dağa döndü. Evlərimiz hazır olanda köçüb gedəcəyik. Kimisə ehtiyacı varsa, kiməsə lazımsa, bizim olduğumuz yerdə, olduğumuz evlərdə onlar da yaşasın, onlara da verilsin. Orada hər kişinin öz evində, öz yerində evlər tikdirilir. Qəşəkdir deyirlər, yaxşıdır. Gedəcəyik öz evlərimizə, öz yerimizə, öz yurdumuza. Nə bilim, şəhidlərin ruhu orada şad olsun ki, biz qayıdıb o torpaqda yaşayırıq. Məlahət ana məcburi köçkün ailələrinin doğma torpaqlara qayıdışının növbəti mərhələsinin iştirakçısı olacağını bildiyi gündən az qala heç yatmır. Deyir elə bura köçəndə də bilirdim ki, sakinliyimiz yaxşı mənada müvəqqətidir. Tezliklə torpaqlarımız azad olunacaq, doğma yurd yuvamıza qayıdacaq. Dərtli-dərtlini daha yaxşı anlayar deyirlər. Evin ağbircəyi keçmiş məcburi köçkünlərin boşaltdıqları evləri dövlətin mənzil şəraiti yaxşı olmayan digər vətəndaşlara, ilk növbədə hələ köçürülməsi mümkün olmayan məcburi köçkün şəhid ailələrinə, müharibə əlillərinə verilməsini məqsədə uyğun sayır və bu ədalətli qərardan razılığını bildirir. Tahirə Tağıyeva, Xəyali Əziz, Zeynal Zeynalov, İTV Xəbər. 3 ildir binanın söküntüsünə başlasalar da işi başa çatdıra bilmirlər. Növbəti sürətimizdə yarı sökülü binada yaşayan ailələrdən danışacağıq. Ailələr tikinti şirkətinin təklifləri ilə razılaşmayaraq evi tərk etməkdən imtina edirlər. Artıq bir müddətdir ki, paytaxtda köhnə tikililər sökülərək yeniləri ilə əvəzlənir. Proses əsasən 5 və 9 mərtəbəli binalara aiddir. Amma bəzən elə məqamlar olur ki, tərəflər ortaq məxrəcə gələ bilmir. Yaranan mənzərə isə belə olur. Yəni, baxırsan ki, bina artıq sökülməlidir. Hətta söküntü işlərinə belə başlanılıb. Amma sakinlər tikinti şirkəti ilə razılığa gəlmədikləri üçün evi tərk etməkdən imtina edirlər. 112 mənzili söküntü işlərinə hələ 3 il bundan öncə başlanılıb. Amma məsələ 3 ailənin razılığı olmadığından işlər tamamlana bilmir.
Hətta narazılıqları o səviyyəyə çatıb ki, iş hazırda apellyasiya məhkəməsindədir. Bizə də elə təklif olundu ev. Yəni buranı söksün, buranı söksün yerində prosta biz istəmədik də, kirayə qalmaq istəmədik. Ona görə sonra amma getdik razılaşdıq. Dedik evi yox. Digərləri də yəni deyir pul verir. Yəqin ki də, yəqin ki pul istəyirlər. Bəs çünki pulu az verirlər, çox verirlər yəni. Olur, nə bilim, kimə az, kimə çox. Necə hesablanır bəs ümumiyyətlə? Yəni sizin Allah elə onu deyirəm də kimə necə ürəkləri istəyir? Məsələn elə adam var ki, məsələn deyirəm də 3000-dən verib kvadratı. Elə adam var ki, heç 3000-dən də aşağı verir. Ona görə hamı da deyir ki, fikirləşir ki, ona o qədər verimsən, mənə niyə bu qədər verirsən? Növbəti addımımız mənzillərin sökülüb tikilməsinə cavabdeh olan şirkətə yollanmaq idi. Yollandıqda şirkətin cavabı qısa oldu. Mübahisə məhkəmə predmeti olduğundan münasibət bildirmirik. Sözarası bildirdilər ki, mənzillərin ümumi kvadrat metrinin 40%-i qədər əlavə mənzilin sahiblərinə təklif ediblər. Əlavə etdilər ki, kimisi razılaşdı, kimisi ilə iş məhkəmədə davam edir. Təbii ki, bütün bunların fonunda açıq qalan suallar da oldu. Məsələn, qanunvericilikdə tikinti şirkəti ilə şirkət arasında olan anlaşılmazlığın həll yolu varmı və yaxud tərəflər hansı üstünlüyə malikdir? Vətəndaşın mülkiyyəti toxunulmazdır. Yəni istənilən dəyər vətəndaş tərəfindən deyilə bilər ki, yəni bu qədər əmlaka görə məbləğ ödənilsin, ondan sonra həmin şəxs razılaşsın. Dövlət ehtiyacları üçün alınması alanda isə real bazar dəyəri götürülür ki, əmlakın dəyəri nə qədər olmalıdır. Dövlət real bazar qiymətini götürəndə təmir də təbii ki, təsir edir. Yəni, təmirsiz mənzilin ayrı qiyməti olur, təmirli mənzilin ayrı qiyməti olur. Uzun sözün qısası, söhbət şəxsi tikinti şirkətindən gedirsə, üstünlük məhz mənzilin sahibindədir. Bu cəhətdən şirkət mülkiyyətçi ilə razılıq yolunu tapmalıdır. Yox əgər söküntü dövlət tərəfindən aparılırsa, yəni pilot layihədirsə, üstünlük dövlət tərəfindədir. Dövlət tərəfindən mənzilin dəyərləndirilməsi isə qiymətləndirmə şirkətinin qərarından asılıdır. Rəqsanə Nəzirova, Qadir Əliyev, Anar Ağazadə, İTV Xəbər. Paytaxtın mərkəzi küçələrindən birində yerləşən park baxımsız vəziyyətə düşüb. Uzun müddət də əsaslı təmir olunmayan ərazi dağıntıya məruz qalıb. Park müxtəlif rəngli rəsimlərlə də əhatə olunsa da, ümumi vəziyyətinə görə baxımsızlıqdan əziyyət çəkir. Səbai rayonu Cəfərov qardaşları 12 ünvanında yerləşən Lermontov parkında vəziyyət acınacaqlıdır. Buradakı abhavanı rəngləndirən sadəcə divarlardakı mozaika və rəsimlərdir. Amma divarlardakı çatlar göstərir ki, təmir işləri aparılmazsa, burada dağıntıdan başqa heç nə qalmayacaq. Yaxınlıqda yaşayan sakinlərin bəziləri ərazinin park olduğunu belə bilmirdilər. Tərk edilmiş ərazi deməklə kifayətləniblər. Təmirləsələr yaxşı təbii ki, həm uşaqlar, həm digərlər üçün normal bir parka çevrilməsini tələb eləmək istəyərdim və tez bir zamanda təmir olunmasını tələb eləmək istəyərdim. Nəyi pisdir o parkda, yəni nə çatışmır? Ümumiyyətlə, həm ətraf mühitin park cəhətdən çirklənməsi falan, yəni bu cəhətdən heç yaxşı deyil. Həm ekoloji üçün, həm də elə parkın üçün, həm ora gələnlər üçün falan. Bu həyətdə çoxsaylı uşaqlı ailə yaşayır. Uşaqların oynamağa yeri yoxdur. Bizim burada parkımız var, amma onu bərpa etmək lazımdır. Geniş ərazi var, amma uşaqların oynamağa yeri yoxdur. Çünki burada hər şey ağlamalı vəziyyətdədir. 1982-ci ildə salınan parkda əvvəllər kiçik də olsa təmir işləri aparılıb. Amma bir müddətdən sonra kimlərsə əraziyə gənim kəsilərək, əkilən ağacları kəsiblər. Burada nə vaxtsa parka gözəllik vermək üçün yaradılmış mozaika daşları da qopub tökülüb, tikililər dağılıb. Parkın acınacaqlı vəziyyəti ilə bağlı Səbail rayon icra hakimiyyətindən də münasibət öyrəndik. Biz hal-hazırda parka yeni layihə hazırlamışıq. Mövcud vəziyyətdə olan mozaika işlərini qoruyub saxlamaq şərti ilə yenidən qurma işləri Səbail rayon icra hakimiyyəti olaraq aparacaq və təmirlər yaxın zamanda başlayacaqdır. Yeni layihədə köhnədən qalmış rəssam tərəfindən olmuş bütün mozaikalar bərpa olunacaq. Ondan əlavə Azərbaycan nağıllarından sujetlər, personajlar divarlarda mozaika şəklində, barelyef şəklində əlavə olunacaqdır. Yeni plana əsasən park elə nağıllardakı kimi olacaq. Uşaqlar üçün yeni atraksiyonların salınması da planlaşdırılır. Bundan əlavə burada istirahət güşələri də salınacaq. Bütün bunların nə vaxt olacağına gəlincə isə İcra hakimiyyətindən bildirildi ki, yaxın 2 ay ərzində parkı yaxşı mənada tanımaq mümkün olmayacaq. Nə deyirik? Yaşayarıq, görərik.
Xanlar Əlizadə, Səfər Nəzirov, İTV Xəbər. Marketlərdə 50-70 qəpik arasında satılan kartofun sahələrdə alış qiyməti 20 qəpiyə qədər aşağı düşüb. Fermerlər deyir ki, bu qiymət məhsula çəkilən xərci belə ödəmir. Əməkdaşlarımız Cəlləbadda mövcud vəziyyəti araşdırıblar. Sahələrdə məhsul bolluğu qiymətdən də yan keçməyib. Bolluq qiymətlərin xeyli aşağı düşməsinə səbəb olub. Fermerlərsə kiloqramı 20-25 qəpiyə satılan kartofun ona çəkilən xərci ödəmədiyindən gilə elidilər. Təmiz ziyandır. 40 qəpiklə hələ bu ziyana gedir. Öz xərcini çıxartmır. 50 qəpik, 60 qəpik olsa yenə bu nəsə edərlər. Biz də bir iş görə bilərik. Bundan heç nə eləmir. Kartof keçən yaxşı qiymətə satıldı, bu il heç nə. Bu il batıb gedir hər şey. Mövsümün əvvəlində örtük altında yetişdirilib satışa çıxarılan nübarlıq məhsulun qiyməti də ötən illə müqayisədə aşağı olub. 7000 pul qoymuşdum. Hələ 60 qəpikdən satdım. İndi bu kartuşkalara baxanda bunlar indi 20-25 qəpiyə gedir. Hal-hazırda babının bir toxumu, bu kartuşkanın toxumu Arzona adlanır. 1 manat 30 qəpiyə gəlir bizə durulur. Deməli, mən də onu almışdım 1 manat 30 qəpiyə, 60 qəpiyə satdım, heç bir mayası çıxarmadı. Azotumu var, işçi qüvvəsi var, onun üstündə çəkilən klonkamı var, telimi var, heç sərf eləmədim. Cəlləbadda istehsal olunan kartof əsasən Rusiya bazarlarına ixrac olunur. Bu il tələbatın nisbətən az olması ölkəmizdə də məhsulun kəskin ucuzlaşmasına səbəb olub. İstehsalçılar da etiraf edirlər ki, ölkə daxili bazarlarda kartofun satışı onun sahədəki alışından bir neçə dəfə yuxarı qiymətə təklif olunur. Belə adamları var ki, onların gəlib buradan alırlar bizdən ucuzu seçinətiyə, havaya. Aparırlar orada, yəni yaxşı qiymətə onlara verirlər, orada laf baha qiymətə satırlar. Satış bileyəqə Bakıda bir əlaqəmiz var, zəng eləyirlər, supermarketlərdə yaxşı qiymətə satırlar. Amma bizdən yox, bizdən onlar öz şəxsən birbaşa gəlib bizdən, yəni onlar alıb eləmirlər. Mütəxəssislərin hesablamalarına görə 1 hektar kartofun əkilməsi orta hesabla fermerə 10.000 manata başa gəlir. Hazırki qiymətlərlə istehsalçılar qoyduqları vəsaiti çıxara bilmirlər. Sahələrdə qalan məhsul isə iyunun birinci yarısına kimi çıxarılmazsa, torpaq altında məhv ola bilər. Elə buna görə də hazırda bütün fermerlər kütləvi məhsul yığımı həyata keçirir. Mütəxəssislər vəziyyətdən çıxış yolu kimi bölgədə yeni soyuducu anbarların tikilməsi və dövlət tədarük məntəqələrinin yaradılmasını görürlər. Belə olan halda yerli məhsul qış və payız mövsümündə münasib qiymətə bazarlara çıxarılmaqla yanaşı, xaricdən idxal asıllığını da azalda bilər. Rəhman Məlikov, Aysən Ələkbərova, İTV Xəbər, Cəlləbad. İTV Xəbər efirdədir. Türkiyə Nazirlər Kabinetinin yeni üzvləri köhnə nazirlərdən səlahiyyətlərini təhvil almağa davam edir. Proses artıq bugün başa çatacaq. Sabah isə yeni kabinetin ilk iclası olacaq. İki naziri çıxmaqla demək olar ki, yenidən qurulan kabinetdə yer alan dövlət məmurlarının bir neçəsinin təyinatı geniş müzakirə olunur. Həmin nazirlər kimlərdir? Məmə Şimşək Bakan olunca tabii başımız göyə sığmıyor ha. 2009-2018-ci illərdə nazir olmuş Mehmet Şimşəkin yenidən Xəzinə və Maliyyə Naziri postuna gətirilməsi dünyaya göz açdığı Batman vilayətinin Arıca kəndində böyük sevinclə qarşılanıb. İndi təkcə doğulduğu kəndin deyil, bütün Türkiyənin ondan böyük gözləntisi var. Nazir də məsuliyyətinin ağırlığının fərqindədir. Şahsıma zorluqlar və yüksək beklentilərlə dolu ağır bir görev verildiğini biliyorum. İnşallah hep birlikte bu süreçten alnımızın akıyla çıkacağız. Xarici İşlər Naziri postunun həvalə olunduğu Hakan Fidan da təyinatı geniş müzakirə olunanlardandır. 1968-ci ildə Ankara'da anadan olan Fidan 13 ildir Türkiyə Milli Kəşfiyyat Təşkilatının rəhbərdir. Hakan Fidana güvəni tam olan Türkiyə Prezidenti Recep Tayyip Erdoğan hələ 11 il əvvəl onun haqqında "O mənim sir küpümdür" ifadələrini işlədib. Bugün isə onun artıq nazir kimi yeni tapşırıqları var. Devletimizin və millətimizin bütünlüyü, güvenliği ve refahı için elimden gelen her türlü gayreti göstereceğim. Devletimizin her türlü etki alanından bağımsızlığı ve milletimizin iradesinin egemenliği esasına dayanan milli dış politika vizyonunu ilerletmeye devam edeceğim. Hulusi Akar'dan sonra növbəti dəfə Baş Qərargah rəisi Müdafiə Naziri oldu. Söhbət Yaşar Güllərdən gedir. Bu təyinatdan sonra ağla ordudan müdafiəyə ənənəsinin əsası mı qoyulur sualı gəlir. 1954-cü ildə Ərdahanda dünyaya göz açan Güllər Türkiyə Silahlı Qüvvələrində sevilən komandir olub. 50 ilə yaxındır ordu sıralarında xidmət edən Yaşar Güllər İraq və Suriyadakı hərbi əməliyyatları da idarə edib. 2018-ci ildə Baş Qərargah rəisi təyin edilib.
Yeni Daxili İşlər Naziri Ali Yerlikaya. 1968-ci ildə Konya'da doğulan Yerlikaya son olarak İstanbul valisi kimi çalışıb. Sert beyanatlarla yadda qalan Süleyman Soylu'dan fərqli olarak yeni nazir sakit təbiyyətiyle tanınır. Ekspertler de yeni dönemde esasen iki nazire xüsusi dikkat yöneleceğini deyir. Ekonominin başına Mehmet Şimşek'in gelmesi beklenen bir durumdu. Enflasyonist etkili ve faiz politikalarını reel zeminde, gerçek zemin üzerinden değerlendireceğini söyledi Mehmet Şimşek. Bunun yanında Hakan Fidan Bey'in Mevlüt Çavuşoğlu'ndan sonra Dışişleri Bakanlığı'na gelmesi, bugün devir teslimde söyledikleri üzerine mevcut ana politikaların değişmeden devam edeceği ama özellikle Suriye politikasında ve orada yeni dönemde bazı adımlar atılacağının sinyalini verdi. Yeni kabinetin ilk toplantısı Prezident Recep Tayyip Erdoğan'ın sədirliyle sabah geçiriləcək. İlk toplantıda iqtisadi ve terrorla mübarizə meseleleri başta olmaqla yeni yol xəritəsi müzakirə olunacaq. Rusiya ordusunda xaos genişlənir, müharibənin sərhədləri Ukraynalı həmsərhəd olan Belqorod ərazisinə keçir. Bir neçə həftədir ki, atışmalar intensivləşir, insanlar yaşadıqları ərazidən təxliyə edilir. Nəticədə bir çox suallar yaranır. Belqorodda nə baş verir? Mən 72-ci briqadanın komandiri, polkovnik leytinant Vinivitin Roman. Sonra nə əməl törətmisən? Sərxoş vəziyyətdə şəxsi düşmənçilik zəminində Wagner özəl hərbi şirkətin maşınına atəş açmışam. Sənin niyə Wagner özəl hərbi qruplaşmasına qarşı şəxsi qərəzin var? Ötən gün tabiliyində olanlarla nə etmisən? Wagner özəl hərbi qruplaşmasının üzvlərini, döyüşçülərini tərkil silah etdik. Bardak, qarışıqlıq, hərçmərçlik, nizamsızlıq və xaos kimi tərcümə olunan bu ifadəyə rus dilində tez-tez müraciət edirlər. Hazırda isə Rusiyada bir çox insan bu sözdən ölkənin ordusundakı vəziyyəti təsvir etmək üçün istifadə edir. Rusiya-Ukrayna müharibəsi fonunda ölkə daxilində Wagner döyüşçüləri ilə Rusiya Müdafiə Nazirliyi arasında da uzun müddətdir ki, qarşı durma davam edir. Bu arada Rusiyanın Ukrayna ilə həmsərhədi olan Belqrad vilayətində atışmalar intensivləşir. Sərhədə 5 kilometr yaxınlıqda, Xarkova isə 90 kilometr məsafədə yerləşən vilayətin Şebekina şəhərində bir neçə həftədir ki, atəş səsləri səngimir. Ölən və xəsarət alanlar var. Sakinlər təxliyə edilir. Avtobuslar doludur. İnsanlara oturmaq üçün heç yer çatmır. Sığınacaqlara yola düşmək üçün avtobusda yerdə otururlar. Wagner özel hərbi qruplaşmasının rəhbəri Yevgeni Prigojin isə Belqrad vilayətindəki vəziyyətə görə Rusiya Müdafiə Nazirliyini tənqid edib. Niyə Baxmutu ələ keçirib Artyomsk adlandırdıq? Bizim on minlərlə rus əskərimiz ölür. Qərbə doğru irəliyir ki, rus torpağı olan Belqorodu hissə isə Ukraynaya verək. Niyə hər kəs mülki şəxslərin ölümünə susur? General Lapin hardadır? Şoygu hardadır? Gerasimov hardadır? Onlar rus xalqına nə deyəcəklər? Vəziyyətə Çeçenistan lideri Ramzan Kadırov da biganə qala bilməyib. Məsələni hər gün izlədiyini dilə gətirən Kadırov əraziyə Çeçen bölmələri göndərməyi təklif edib. Rusiya Müdafiə Nazirliyinin verdiyi məlumata əsasən isə Ukraynalı silahlılar dünən Belqrad vilayətinin Novaya Tavalojanka rayonuna daxil olmağa cəhd ediblər. Kiyev Rusiya Federasiyasının sərhəd bölgələrində terror aktlarına cəhd eləməyə davam eləyir. Lakin qoşunlarımızın hava və artilleriya zərbələri nəticəsində bu cəhdin qarşısı alınıb. Ondan çox silahlı məhv edilib. Qarşı durma zamanı Ukraynanın 5 min atan tağımı sıradan çıxarılıb. Bugün səhər saatlarında isə ölkənin bir sıra ərazilərində Vladimir Putinin 3 rayonun ərazisində hərbi rejimin tətbiqi və səfərbərlik elan etdiyi barədə fake müraciəti yayılıb. Daha sonra yerli media bu xəbəri təqzib edib. İyun ayında havanın orta aylıq temperaturu normadan yüksək olacaq. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, gündüzlər havanın hərarəti 34, bəzi günlərdə isə 40 dərəcəyə dək yüksələcək. Həmçinin qeyd edilib ki, aylıq yağıntı miqdarının əsasən iqlim normasına yaxın. Bəzi ərazilərdə isə normadan bir qədər artıq olacağı ehtimal olunur. Əsasən dağlıq və dağətəyi rayonlarda yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Havanın orta aylıq temperaturu iqlim normasından çox olması əsasən Bakıda və Abşeron yarımadası mərkəzi Aran rayonlarında və Naxçıvan Muxtar Respublikasının ərazisində bu ərazilərdə normadan çox temperatur gözlənilir. Yəni bəzi günlərdə temperaturun 40 dərəcəyə dək yüksəlməsi gözlənilir.
Size çatdıracaklarımız bu kadar, hörmətli tamaşaçılar. Dikkatinizə görə teşekkür edirik. Salamat kalın.